Oktyabrın içində Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları Qarabağdakı separatçıların qondarma və keçmiş dırnaqarası prezidenti Arayıx Harutyanyanı həbs edərək Bakiyə gətirib. Xatırladaq ki, Arayıx Harutyanyan 2020-ci ildə Azərbaycanın apardığı 44 günlük vətən müharibəsində Gəncə şəhərində dinc sakinlərə qarşı törədilən müharibə cinayətlərinin əsas səbəbkarıdır. O, Gəncəyə hücumla bağlı əmri şəxsən verdiyini açıqlamışdır.